Azərbaycanda fəaliyyət göstərən xarici taksi şirkətlərinin xidmətlərindən istifadə etdiyinizdə cüzi miqdarda da olsa əlavə pul ödəyirsiniz. Çoxları əlavə məbləğin niyə çıxdığını anlamır. Əməkdaşımız Nərmin buna aydınlıq gətirməyə çalışıb, həmçinin dünya təcrübəsini də sizinlə bölüşəcək. Odur ki, sıradakı reportajımızı mütləq izləyin. Yəqin ki, çoxlarınız Azərbaycanda fəaliyyət göstərən xarici taksi şirkətlərinin xidmətindən istifadə edərkən, nağdsız ödəniş prosesində əməliyyatdan tutulan 18% ƏDV ilə tanışsınız. Çox zaman sahibkar vergi öhdəliyinin 16,2%-ni müştərinin balansı, yerdə qalan 1,8%-i isə gediş haqqının sürücünün payına düşən hissəsi hesabına reallaşdırır. Əgər siz kartla ödənişi seçmişsinizsə, sizdən müəyyən miqdarda əlavə dəyər vergisi tutulur. Proses təxminən belə inkişaf edirsiniz. Gedəcəyiniz təyinat nöqtəsini seçirsiniz. Məbləğ təxminən 1 manat 23 qəpik civarında göstərir. Və müəyyən bir vaxtdan sonra taksi gəlir. Proses burada tamamlanır, yəni təyinat nöqtəsində çatdığınızda bayaq 1 manat 23 qəpik ödəniş məbləği göstərsə də 1 manat 45 qəpik çıxıb. Qanuna görə Azərbaycanda əlavə dəyər vergisinin faiz dərəcəsi 18%-dir. Yəni, xidməti icra edən, məhsulu satan şəxs bu məbləği dövlətə ödəməlidir. Yerli taksi şirkətləri ƏDV tətbiq etdikdə bu gediş haqqının tərkibində olduğundan gözə görünmür. Xarici taksi şirkətlərində isə bu vergi tutumu gediş haqqından əlavə icra edilir. Sərnişin ödədiyi əlavə dəyər vergisi ilə mobil bank tətbiqində tanış olur. Həmin məbləğ qaymədə əksini tapmır. Beynəlxalq taksi şirkətləri ki, hansı ki, Vergilər Nazirliyində qeydiyyatdə deyil. Bunların ödənişi zamanı isə 2017-ci ildən etibarən plastik kartlarla ödəniş zamanı bu ödəyicidən tutulur. Yəni, birbaşa olaraq ödəyicinin ödədiyi kart ödənişlərə əlavə olaraq tutularaq dövlətə ödənilir müvəkkil banklar tərəfindən. Rəqabətin qorunması məsələsidir ki, yerli taksi şirkətləri bu vergi ödədiyi halda xarici taksi şirkətləri də bu ödəniş eləsin və bu vergini ödəmiş olsunlar. Həm də bu istehlak vergisi şəklində dövlət büdcəsinə vergi toplanması kimi edilir. Müxtəlif xidmətlərdə əlavə dəyər vergisinin tətbiqi təbii ki, beynəlxalq təcrübədə də var. Uzağa getməyib Türkiyədən danışsaq, qonşu ölkədə də qanuna görə 18%-lik əlavə dəyər vergisi tətbiq edilir. Həm taksilər, həm ticari taksi işletmeciləri 118 KDV-sini vatandaşdan kesərlər, amma bunu dövlətə verirlər sonuçta. Amma Türkiyədə də şöyle bir durum var. Taksicilər genellikle fatura fiş kesmezler. Dolayısıyla fiş kesmedikleri için KDV'de ödemezler. Ama Uber gibi işletmeler her şeyi kayıt altında yapmak zorunda oldukları için bu kayda girerken fiş fatura kestikleri zaman KDV'sini de kesmek zorunda kalırlar ve keser ve öderler. Avropada ise əlavə dəyər vergisinin miqdarı Almanya'da 19, İtalya'da ve Çexiya'da 20, Fransa ve Macaristan kimi ülkelerde ise 19,6-27% etrafında değişir. Yani sözü gedən vergini dövlət tətbiq edir ve şirketler bu məsələdə vasitəçidir.